Məmmədov Seymur Qəhrəmanoğlu 18 sentyabr 1921-ci ildə Füzuli şəhərində dünyaya göz açmışdır. 1978-1988-ci illərdə buradakı Sali Məktəbdə təhsil almışdır. 1988-ci ildə Azərbaycan Politexnik İnstitutuna daxil olmuşdur. 1991-ci ildə hərbi xidmətə çağırılır. Hərbi xidmətini Almaniya və Ukraynada keçir. Seymur Məmmədov ordudan tərxiz edilən kimi könüllü olaraq özünü müdafiə batalyonuna yazılır. Seymur bir neçə kəndin azad edilməsində, əsirlərin geri alınmasında əsl qəhrəmanlıq göstərmişdir. 1992-ci il 1 aprel Seymurun son döyüşü oldu. Məlikcanlı kəndi uğrunda gedən döyüşlərdə hər birində 10 erməni döyüşçüsü olan 15 dayaq nöqtəsi məhv edildi. Həmin döyüşdə snayperlə vurulan Seymur 20 yaşında qəhrəmancasına şəhid oldu. Azərbaycan Respublikası Prezidentinin 11 avqust 1992-ci il tarixli 131 saylı fərmanı ilə Məmmədov Seymur Qəhrəmanoğluna ölümündən sonra Azərbaycan Milli Qəhrəmanı adı verilmişdir. Bakı şəhərinin Şəhidlər Xiyabanında dəfn edilib. Oxuduğu məktəb onun adını daşıyır. 2019-cu ildə Sannamə Film Studiyasında Haqqında Qartal Yuvası sənədli filmi çəkilmişdir. Filmin rejissoru Çingiz Həsənovdur.